Mənim adım Nəymandır. Mən bu gün sizə hazırladığım Ayasofya haqqında məlumat verəcəyəm. Ayasofya Türkiyənin İstanbul şəhərində yerləşən əvvəl kilsə, daha sonra məscid, hal-hazırda muzey kimi fəaliyyət göstərir. Bizans dövründə aid olan Ayasofya Bizansın qızıl əsrinin simvoludur. 1935-ci ildə indiyə qədər muzey kimi fəaliyyət göstərən Ayasofya Bizansa şahidlik edib. Osmanlı dövrünün möhtəşəm tarixi abidələrindən biri olaraq il boyunca bütün ölkələrdən gələn turistlər tərəfindən ziyarət edilir. İnşasına 532-ci ildən başlanan Ayasofyanın tikintisi üçün Efesdəki Diana məbədində qırmızı daşlar 8 ədəd sütun gətirilib. Əyri Boğaz adasından açıq yaşıl, Əlcəzairdə sarı rəngli, Siqanda təhrayı və Cənubi Qərbi Anadoludan ağ və qırmızı mərmərlərdən gətirilərək tikintidə istifadə edilmişdir.